Yığma komandamızdan mən söhbət eləməmişdən qabaq, mən aşağı düşmək istəyirəm. Evin fundamentini yaxşı qoymaq lazımdır. Bir 20 mərtəbəli, 15 mərtəbəli, 5 mərtəbəli, 3 mərtəbəli bir binanı qurmaq üçün evin təməli düzgün olmalıdır. O təməl düzgün deyilsə, o uçmalıdır. Orada oğurluq varsa, orada xuliqanlıq varsa, orada bir ədalətsizlik varsa, nəsə varsa o ev uçmalıdır. Görürsən, SSRİ vaxtında bu qədər evlər tikiblər, zəlzələ də bizim evləri dağıda bilmədi. Düz. Mən 1976, sözümün birini bax sizin sualınıza cavab verirəm. Getdi, niyə birdən-birə getdi siz yığma komandaya çıxırsınız? Niyə komandamız, Əli bəy, niyə birdən-birə yığma komandaya biz... Çünki... Üzr istəyirəm. Bəli. Fundamentdən dedim. Amma fundament... Mən 1966-cı ildən, 1966-cı ildə nefti komandası bürünc medal götürəndə mənim 7 yaşım var idi. Ölürdüm futbol üçün. Mən özdə kasıb bir ailədə anadan olmuş bir adamım. Evdə 10 nəfər olmuşuq ailədə. Ata, ana, 5 bacı, 5 qardaş. Dünyasını dəyişəndə Allah rəhmət eləsin. Çox çətinliklə, çox əziyyətlə, çox çətinliklə, çox əziyyətlə o SSRİ vaxtında da o ştayski tapışqaları var idi. Onu da tapa bilmirdik. Bəlkə əyaqlarım başa çıx, tikanın, daşır, şüşənin üstündə qaçıb futbol oynamışım. Mənim o futbol oynamağıma heç kim işatlıq eləmədi. Nə atam, nə anam, nə bacım, nə qardaşım. Ancaq əziyyətlə mən 1975-ci ildə Dinamo Kirabada, Dinamo Kirabada, Gəncə deyildi. Kirabat komandasıyla məni dəvət elədilər. Mənim yetişdirən bir məşqçi Svarşki, Abramenko, Dətkoç deyirdilər ona Gəncə şəhərində. Bax, onun tələbəsi olmuşam. Sevinç Kubokunda oynamışam. Onun çox tələbələri vardır. Mehman Allahverdiyev, Asif Əliyev, Nürəddin Əliyev, Sergey Kramarenko, yana Gürdüz Hüseynov. Bunlar, Vidadi Rızayev, bunlar hamısı bunun tələbəsi olub Gəncədə. Bir nefti komandasını yaratmaq üçün 85% regionun köməyi dəyirdi. Və bildiyim qədəriyle həmin dönəmdə möhtəşəm üçlü var idi ki, onlardan biri də siz idi. Üzr istəyirəm. O gəlib sıxacaq. Hələ siz biraz bu tez sualları mən o fundamentdən danışıram. O fundamentdə tədqiq olunur. Sadəcə vaxtımız məhduddur deyə. Ona görə biraz. Biz biraz qabağa qasıb, gələcəyə qasmağa çalışırız. Onu da mən elə bir tezləşdirim. Biraz tezləşdirim. 1966-cı ildə, yəni ki, futbola başladım. 1975-ci ildə Dinamo Kirabat komandasına mən dəvət elədilər. Müzəffər Qasımov, Allah dünyasının dəyişənlərə rəhmət eləsin. Müzəffər Qasımov baş məşqçi idi. 1976-cı il, noyabrın 28-də Dinamo Nefti komandasına dəvət etdilər. 1989-cu ilin noyabrı 28-də böyük futboldan vidalaşdım. Paxta qoran, qol vurdum, vidalaşdım, getdim. Zirvədə bıraxmaq deyindən bir ifadə var. Deyəcəm sizə indi o hamısını. Təbriklər, təbriklər, təbriklər gənə deyirəm. Bugün 14-cü günümüz, yəni 13-cü günümüzdür müharibənin. 13-cü günündəyik, biz müharibə edirik. Siz bəyəqlər gözəl bir sual verdiniz ki, niyə komandamız uduzdu? İxtiyarı yoxdur uduzmağa. Öz evimizdə, öz torpağımızda. Biz 20% torpaqlarımızı vermişdik, 20% torpaqlarımızı dəmir əllərlə bizim möhtəram prezidentimiz bunu 30 il gözlədi, gözlədi, Allah rəhmət eləsin, oğlu öndərə, Heydar Əliyevə. Biz ildə 5 dəfə o şəxslə, Mərkəzi Komitə Həbiri Çatıbı ilə görüşürdük. Bir dəfə sual verdim, dedim, Heydar dayı, siz həmişə futbola gəlində, xayiş edəm, siz yanında biz duruq. Düşərli olur. Deyib, bu da ölkəni bıraxın, mən gündə futbola gəlir. İndi müharibə oldu, biz o müharibəni udduq. Biz heç yerdə uduzmağa, biz dünyada ad qoyduq ki, biz müharibəni udmuşuq. 45 günlük, 44 günlük müharibəni udduq. Döyüş meydanda qalib gəldi. Bəli, Allah rəhmət eləsin, gəni-gəni rəhmət eləsin Allah şəhidlərimizə, qazilərimizə, Allah bunlara... Bildir, vaxtlarda gedənlər də oldu, 92-də də oldu, orada da oldu. Futbolu qoy müharibəyə gedirəm. Fundament deyil bu. Bu fundament var ki, bu torpaq o fundamentləri qaldırmalıdır. Zibilləməli deyil. Meydanda gördüyümüz nədir? Bəs niyə meydanda olduzdu?
fundamenti qoyaq qırağa. O artıq xalqımız da bilir. Bax, indi belə deyirsiniz. Düzdür. Mən ingilis dilində danışa bilmirəm. Rus dilində danışa bilirəm. Azərbaycan dilində danışa bilirəm. Bütün neçə dünyada neçə dil var, o dildə futbol oynaya bilirəm. Başlayın mən. Mən həmi karam, həmi lalam, həmi koram. Ancaq bütün dillərdə mən o futbolu oynayıram. Bu da işləyir, bu da işləyir, bu da işləyir. İnteqrasiya. Bəli. Metodikanı bilməyən insan, metodikanı bilməyən insan heç cavab o işə girə bilməz. Metodikanı bilməlisən. Ona görə bugünləri 30 ildə bizi zülüm çəkdiyimiz, əziyyət çəkdiyimiz futbolumuz Azərbaycan xalqından, Azərbaycan millətindən, Azərbaycan oğlanlarından, qeyrətlilərindən istifadə edə bilmirlər. İngilis dilində bil, fransız dilində bil, italyan dilində bil, iş apara bilmirsən, icraçı ayrı şeydir. Bu futbol oyunu deyil, bilirsiniz, bu futbol oyunu qaça-qaca. Dünyada 72 idman növü vardır. Onun 71-i də futboldan görür. Futbol qaydasız döyüşdür. Mən onu görmüşəm. Hər yerim sınıf. Başım da sınıf, kulağım da sınıf, burnum da onda. Bütün elementlər var. Bəli, hər şey var orada. Əllə də oynuyorsan, ayaqla, hər yerlə oynuyorsam onu. Şahmat əllə oynaya bilərsən, güləşdə bu. Bu kollektiv bir oyundur, güldür. Deyir, birlik, görürsünüz, prezidentimiz də görürsünüz, bu dəmir. Bu birlikdir. Bunun üstə kişi kimi çıxmaq lazımdır. Bəs siz özünüz niyə erkən bitirdiniz? Bir dənə üzr istəyirəm, deyəcəm ki. Mənasını bilməyən isə, bəyən metodikadan dedim. Görürsən, baxdım, gördüm, burada hər şey vardır, bütün idman növlərini. Ancaq niyə burada ağ-qara bir top yoxdur? Onun mənası var. Bunların mənası var. Onun mənasını bilək də. Bu topu götürək, verin mənə onu, mən sizə deyim, o nə deməkdir. Onu birinci bilmək lazımdır. O nə deməkdir. Onu bilmirsənsə, futboldan yerə biz... Siz suallarınızı mənə verin. Ancaq, ağ-qara topla oynayırdıq biz. Yarısı ağdı, yarısı qara. Udanda üzün ağarırdı, ucanda üzün qaralırdı. Məsələn, biz sizə fərqli rəngdə bir top təqdim edəsək. Mən deyirəm, gətirin. Gətirin, verin. Top üzərində bəkək. Bu qızarmadır, bir də ağarmadır, düzdür mü? Adam bir eyibsiz bir söz danışanda, ya bir hərəkət edəndə qızarır. Gözəl bir sözlə insanın üzü ağarır. Bunun mənası budur. Bunun neçə santimetrə, bunun dəyəri, bunun çəkisi nə qədərdir? Bu, doğrudan da mı? Həqiqi demir. Yox, həqiqi deyil. Bunun çəkisi olmalı. 410 qram olmalı. 410 qramdan 450 qrama qədər bunun çəkisi olmalı. Bunun içərisində nə qədər saf gedir, bu nədən düzəlir, harada xarab olur, harada xarab olmur, suya dözümü vardır, qara dözümü varmı, yağışa dözümü varmı, fəsillər vardır. Bunu gərək biləsən, bilməsən, bu haqda danışa bilmərsən. Məlim, bəs qeyd elədiniz ki, sonuncu qolu vurdunuz və getdiniz. O, bayaq da mən qeyd elədim ki, bir növrədə bıraxma. Sadəcə bilmək istəyirik səbəbini ki, nə üçün? Deyirəm, deyirəm, deyirəm. Mən, maşallah, Əhmədov, demək, SSR-nin 33 ən güclü futbolçularından biri olmuşam. SSR-də 1986-cı ildə 33 ən güclü futbolçulardan biri ona görə olursan ki, 33-dəyə düşürsən, SSR-də üçüncüsü olmuşam. 33 nəfərlisində üçüncüsü olmuşam. Bir hücumcu kimi. 1986-cı ildə mən Olimpiski yığma komandaya dəvət elədilər. Məcbur elədilər dəvət elədilər. Məni birinci komandaya dəvət eləməlidilər. İskəndər Zavadovu, İqır Panamarovu məni ora dəvət eləməlidilər. Orada gürcülər var idi, orada bəzi kollektivlər var idi ki. Onlar bilirdi biz gücdüyük. Çox gücdüyük. Evdə də gücdüyük bu yerdə. Sonra niyə o siyahıya düşmədiniz? Bir dəfə düşdünüz, daha sonra... Çağırmadılar. Siz bilirsiniz də, bizim Azərbaycanda, biz o vaxtlar SSR-i devrində 15 respublikanın biri olan, respublikalardan biri olan 18 komandamız vardı. 15 respublikanın 18 komandası vardı. 5 tənəsi Moskvadan idi, 5 tənə komanda Ukraynadan idi, nə bilim, Kürcistan, Azərbaycan, Ermənistan, belə Qazaxıstan, Almata. Yəni, düşə bilmədin deyəndə o sözü özümə bağışlaya bilmirəm də. Çağırmırdılar, dəvət edə bilmirdilər. Daha ki, mən bir dəfə Olimpiski boyuna düşəndə İskəndər Cavadovla. Biz Novogorskidə zbordaydıq, birinci zborla oynurduq. Çıxdıq ondan başa oyun açdı, dedim İskəndər, mən gedirəm Pusatçana Beskovun yanına. Mən gedirəm Pusatçana Labanovskiyin yanına, mən Malefeyevin yanına, gedirəm ora. Bunların yanına gedib sual verəcəm ki, niyə bizi çağırmışsınız birinci zborluya? Mən saatdə 70-lə qaçıram. Mən Jüqulini ikinci skorusda keçirdim. Mənim ki, futbolçu, qulaq asılan, red qolardı.
Azərbaycanda yox ha. Bir Azərbaycanlı oğlu kimi dünyada rekord olardı. Mənim kimi, mənim skorusun bir sənə dərdir. Mən o 100 metrə polya var. O polyadan buradan atırdım, çıxırdım Daroşkuya, Daroşkudan qaçıb topu götürdüm. Səməd Jiguli dediniz, Səməd Qurbanov Jiguli. Mən Jiguldan danışmıram. Jiguldan danışmıram. Mən Jiguli deyirəm, ikinci skorusda keçirdim. Mən qabağa qaçardı, bəzi adamlar dalı, mən dala dala qaçardı, bəzi adamlar qabağa qaçardı, məni ötə bilmirdi. Bir ləqəbiniz var idi futbol sahəsində. Bir ləqəbiniz var idi futbol sahəsində. Deyəsən elə Əli onu soruşurdu ki, Səməd Qurbanov. Əli müəllim. Ləqəbi o adama qoyurlar ki, ləqəbi o adama qoyurlar da. Məsələn, Məhəmməd adım maşallahdır, amma ondan güclü ləqəb var. Ən güclü adım, güclü adım da maşallah, Allah sözü var orada. Mən nə olmalıyam? Nətər olmalıyam? Qorxmalıyam? Mənim üçün ya ev, ya kənar, fərq olmuyubdur. Nə mənim üçün, nə İskəndər Davadov üçün, nə Şakir Qəribov üçün, nə Asif Əliyev üçün. Biz bu şeyləri elə görmüşük gözümüzdən. Ancaq sizə deyim ki, çətinliklərimiz çox olub da, dövrümüzdə çətinliklər çox olub. Məlim, hazırda özünüzə bənzətdiyiniz bir futbolçu var. Müasir hazırda, müasir dönəmdə baxıb, yəni düşündüyünüz ki, bu futbolçu mənim davamçıma oxşuyur haradasa. Yox. Yoxdur. Mənim davamçım yoxdur. Yəni, mən bir dəfə, 7 dəfə dünya çempionu olmuş Barzovun məşqçisi mənə yaxınlaşdı, dedi ki, gəl sən 100 metrəyə qaç. Zakin futbolu iqrayış. Gəl dünya çempionu ol, gəl Avropa çempionu ol, biz çempionu ol. Mən 100 metrəni, mən 30 metrəni qaçırdım 3 tam 10-da 1-ə. 100 metrəni qaçırdım 9 tam 10-da 6-ya. Rekord verirdi. Mən elə bir sənə yerimdə gözü, o vaxtları yox idi. Belə şeylər verirdi. Onda mənə bizdən normativ götürdürər istəyir vaxtı. Onda belə baxanda müasir dövrdə müqayisə eləsək, Hüseyin Bolt var, məşhur qaçışçı. Bəlkə də onunla başa-baş mübarizə apara bilərdiniz. Mən sizə zarafat edə bilərim ki, mən bu sözü xalq, millət görübdür, mən bunu, oyunumu. Həmi burada görüb, həmi orada. Amma futbolu seçdiniz. Mən üç tərə idman dövü ilə məşhurdum. Biri boksuydu, biri lokatik idi, biri də futbolu idi. Futbolu seçdim. Birliyi seçdim, birliyi. Orada güc çox olur, qüvvət çox olur. Tək fərdi oyunlarda mənim qabağımda işin dayana bilməzsən, boks olsun, istəyən güləş olsun, istəyən belə etsin. Mənim bir dostum var, üç dəfə dünya çempionudur, Məhəddin Allah verdiyəm, Allah ona can sağlayıb, burada salam söyləyirəm ona. Azərbaycanlı kimi dünyada üç dəfə, dünyada üç dəfə, SSR-də demir ama, Azərbaycandan düşürsən SSR-yə, SSR-i yığma komandasının üzvü olub, oradan gedirsən sən dünyaya, Avropaya. Üç dəfə dünya çempion olub, mən onu buradan öpürəm ona. Uzun ömür can sağlığı edirəm ki, mən bir səniyə görə deyirəm, bir millətçi kimi, bir xalqın oğlu kimi həmən adamdan fəxr edirəm. Nəyə görə ki, bu mənim Azərbaycanım dünyada üç dəfə çempion oldu, dünya çempion oldu. Adını deyil. Əlbəttə. Məlim, bəs hazırdakı məğlubiyyətimizə qaydaq. Yəni, sizcə futbolçu kimi konkret hansı addımlar atılmalıdır ki? Mən deyirəm. İki dəqiqə vaxtımız qalıb. Bu dəqiqə, iki dəqiqə ərzində fikirlərinizi... Zəhmət olmasa izləyicilərdə. İndi baxıram, bax, futbol görsədiniz. Niyə siz burada Nefsi komandasının, Nefsi komandasının, bax, Qarabağ mənim ürəyimizdir də, qızanımızdır. Allah ona da can sağlıq versin. Qurban Qurbanova, Musa Qurbanova. Onlar mənim dostlarımdır. Tək başına o metodikanı bildiyinə görə, futbolun bildiyinə görə, futbol oynadığına görə düzdür. Bizim kimi futbol oynamayıb, ancaq oynayıbdır, futbolçu olubdur. Ancaq məşqçi kimi. Dindar adamdır, namaz qılandır, Allah qəbul etsin. Ancaq o yoldan qırağa çıxmır. Niyə onu qoymurlar baş məşqçi? Qoymuşdurlar. Tez də yolunu dəyişdirlər. Onun 8 dəfər futbolçu bir yığma komandada oynayır. Yəni, bunun gücü var da, qüvvəsi var, bu işi bilir. Amma problem baş məşqçi deyil. Məsələ odur ki, problem baş məşqçi deyil. Yox, bir dənə söz deyim sən. Mən deyirəm də, mən məsələ, ayın 10-da, düşərli olsun, ayın 10-da, sentyabrın 10-da Nefti veteran futbol. Aha, məlim, vaxtımız məhduddur. 30 saniyə vaxtımız qaldı, biz qulağımıza dedilər ki, 30 saniyə. Nə deyim sizə 30 saniyədə? 30 saniyədə, bir dəqiqdən nə keçirsə deyin. Deyin, bizə sağollaşın. Nə deyim, deyirəm ki, niyə belə az olur belə vaxtınız? Niyə belə vaxtı az edirsiniz? Vaxt, siz maraqlı danışınız, tez keçdi. Məsələ burasındadır. Mən hamıya can sağlığı uzun ömür arzulayaram. Özüm haqqımda da nə danışaram ki, lazım qarşıma çıxan rəqabətlərimi həmişə unutmuşam. Buradan Gürcüstana gedib 85 min stadionda orada qol vurmuşam. Yerevanda gedib orada qol vurmuşam. Öz dostlarıma, öz xalqım, millətim.
Bu Azərbaycan futboluna yazığım gəlir. Mənim kimi, maşallah Əhmədov kimi, Şakir Qərivov kimi, Asif Əliyev, Rafiq Mirzoyev, Oxtay Abdullayev kimi, İskəndər Cavadov kimi, Panamarev kimi insanlar qıraqda olanda bu futbol çox gəlmir.